Salam rayonla kapşurun kanalı izləyiciləri. Abşon rayonu Masız qəsəbəsi yeni Bakı yaşayış kompleksinin arxasında kçotun daxilində tikilmiş yeni bir gözəllik 2 mərtəbəli evimizi sizə göstəririk. Hal-hazırda biz evin həyətindəyik. Gördüyünüz kimi həyət çox genişdir. Rahatçılıqla 4-5 maşın həyətinə yerləşər. Evin suyu, işığı, qazı, telefon xətti, sənədləri tam qaydasında ipotekaya yararlıdır. Ətraf gördüyünüz kimi tam Yaşayışdır. Evlə məktəbin, bağçanın marşrut dayanacağını ara məsafəsi 300-400 metr olar. İndi isə biz daxil oluruq evin içərinə. Gördüyünüz kimi ev çox gözəl. Dövlə ilə tikilib. İndi isə daxil oluruq evin içərinə. İlim ev, maranit betonla tikilib, qoşa dəhlizdir. Ümumi sahəsi 100 70 kvadrat metr, 5 otağlı. İndi biz keçirik qonaq otağına. Gördüyünüz kimi qonaq otağ da çox gözəldir. Bunla təmin olunub. Alçıman fiqurlarla, spotlarla bəzədilib. İndi isə keçirik birinci mərtəbədə olan yataq otağına. Birinci mərtəbədə olan yataq otağıdır. Nisə çətiri. Salon tərəf qovşağı. Bu isə salon tərəf qovşağıdır. Salon tərəf qovşağıda gördüyünüz kimi çox gözəl zəblən təhmir olunub. Keçək. Yaxşı. Mətbəxə. Bu isə mətbəxdir. Mətbəxi də gördüyünüz kimi genişdir. Günisə biz qalxırıq ikinci mərtəbəyə. Pilləkanlar mərmərnə. -mər düzəlib. Evin hündürlüyünü görürsüz. Rahatçılıqla 3.20 metr var. İkinci mərtəbədə olan otaqlarımız. Bu bir yataq otağı, iki yataq otağı, üç zəfə otağı. İndi biz başlayırıq yataq otaqları. İkinci mərtəbədə olan bir yataq otağı. İkinci yataq otağı. Gördünüz kimi bütün otaqlar hamısı alçıpan fiqurları və spotlarla bəzədilib. Bu isə ikinci mərtəbədə olan üçüncü yataq otağıdır. Bu yataq otağının balqonu var. Gördüyünüz kimi də plastiklə böyük qaşay. Pəncərə yığılıb. İndi isə keçirik. 2-ci mərtəbədə olan sanitari qovşağına. Bu isə sanitar qovşağıdır. Kanalımıza abunə olmaq növbətə evlərimizi görə bilərsiz. Sağ olun.